Dövlət işlərində işləyənlər üçün əmək müqavilələri var. Gəl gör ki, özəl şirkətlərdə əmək müqaviləsini tapmaq mümkündürmü? Və əksər hallarda da işçiyə deyirlər, xoşundur işlə, xoşun deyil, yox. Bu hansı problemlərə gətirir, çıxarır? Danışacağıq ətraflı. Siz burada müqavilə ilə çalışırsınız, yoxsa? Yox, bizim müqaviləsiz insanı. Əmək müqaviləniz yoxdur da sizin? İndi olmalıdır, gələcəsin olacaq. İşçilərin əmək müqaviləsi olmadan işləməsi daha çox işçilərin hüquqlarını pozur. İşə götürənlərin işçiləri əmək müqaviləsi olmadan işlətməsinin bir sıra səbəbləri var. Əsas səbəbi isə dövlət vergilərindən yayınmaqdır. Çünki həm sosial müdafiə xəstələri olaraq əmək haqqının 25%-ni ödəməlidirlər. Adətən verginin isə 14%-ni ödəməlidirlər. Bu qədər vergi yükünün altından onlar bu formada, yəni işçiləri rəsmiləşdirməməklə çıxmaq istəyirlər. Hazırda əmək müqaviləsi olmadan çalışan və sosial sığorta haqları ödəməyən işçilərin əksəriyyəti özəl sektorun payına düşür. Fiziki işləri görən fəhlələr, restoranlarda işləyən ofisiantlar, işçi işlədilir, əmək haqqı ona nağd formada təqdim olunur. Və o da işçi kimi artıq sistemə salınmır. Onların adından Dövlət Sosial Müdafiə Fonduna pullar ödənilmir. İşçilər əmək pensiyasına çıxanda onlara çox cüzi miqdarda əmək pensiyası yazılır, ümumiyyətlə yazılmır. Ekspertlərin sözlərinə görə bəzi sahibkarlıq subyektlərində yoxlamaların aparılmaması və nəzarətin olmaması orada çalışan işçilərin hüquqlarının pozulmasına gətirib çıxarır. Yalnız aidiyyatı qurumlara müraciət olunduğu halda həmin sahibkarlıq subyektində araşdırmalar aparılır. Daxil olan müraciətlərin hər biri fərdi olaraq araşdırılır və qanuna müvafiq tədbirlər görülür. Hər hansı bir inzibati xəta mövcuddursa, inzibati xətalar məcəlləsinə uyğun olaraq addımlar atılır. Pandemiya dövründə işə götürənlərin işçilərin əmək müqaviləsinə əsassız şəkildə xitam verməsi və kütləvi ixtisar hallarına da rast gəlinib. Pandemiya dövründə apardığımız nəzarət tədbirləri nəticəsində 700-ə yaxın əsassız, qanunsuz olaraq əmək müqaviləsinə xitam verilən işçinin yenidən işə bərpasına nail olmuşuq. İşçinin əmək müqaviləsinə xitam verən və ixtisar edən 22 işə götürən barəsində isə hüquq mühafizə orqanlarına müraciət edilib.